Növbəti suala keçməmişdən öncə mənim bir neçə şərhlərim olacaq. Ölkəmizin suveren ərazilərinə aid olan şəhərlərinin coğrafi adları səsləndirən zaman Şuşa şəhəri və Xankəndi şəhərini, onları o cümlədən qondarma rejimin qanunsuz olaraq bizim ərazilərimizdə digər adlarını da paralel, bu adlarla paralel çəkdi. Mən xanım nazirin diqqətinə çatdırmaq istərdim ki, bu yalnız bizim suverenliyimizin bir atributu olmaqla yanaşı, hansı ki təbii ki bizim üçün ən vacib bir məqamdır. Eyni zamanda biz beynəlxalq münasibətlər sistemindən danışarkən beynəlxalq hüquqa hörmət elementi hər zaman ən üst bizim amalımız olmalıdır. Ən azı diplomatlar arasında bu barədə danışarkən və mən qeyd etmək istərdim ki, Birləşmiş Millətlər Təşkilatının müvafiq qərarı var və Birləşmiş Millətlər Təşkilatının müvafiq qətnaməsinə əsasən hər suveren ölkə ərazisində olan coğrafi adlar həmin suveren dövlət tərəfindən Birləşmiş Millətlər Təşkilatının müvafiq komitəsinə təqdim edən adlar sayılır və onlar istifadə edilməlidir. Burada ikinci bir suala cavab verərkən xanım nazir şərhində digər münaqişə ilə bağlı olaraq dövlətin özünü müdafiə hüququ barədə qeyd etdi. Mən xanımın həmin o cavabını şərh etmirəm. Sadəcə olaraq mən bir daha onu qeyd etmək istərdim ki, Azərbaycan dövlətinin də öz suveren ərazilərində istənilən qanunsuz silahlı qüvvələrə, hansılar ki Azərbaycan Respublikasının təhlükəsizliyinə təhdid mənbəyidir və təhdid çox ciddi təhdid mənbəyidir, Azərbaycan Respublikasının da belə bir haqqı var idi və hər zaman var ki, öz ərazisində ona təhdid olan istənilən qanunsuz silahlı birləşmələrə qarşı əməliyyat keçirsin və onları zərərləşdirsin. Azərbaycan ordusu bunu ən yüksək dünya çapında müqayisə olunmayan səviyyədə yüksək peşəkarlıqla, humanistliklə və beynəlxalq hüququn norma və prinsipları ilə gözləməklə bunu etmişdir. Və nəhayət üçüncü şərhim onunla ibarət olacaq ki, hörmətli jurnalistimizin sualında mən sualı düzgün başa düşmüşəmsə, nazir xanım Berbokun Ermənistanda Qarabağdan miqrasiya etmiş şəxslərlə görüşünə qarşı hər hansı bir fikir səslənməmişdir. Yəni, təbii ki, biz bunu tamamilə normal və təbii hesab edirik və siz qeyd etdiniz ki, insanlarla görüşmək sizə əlavə məlumat verir, siz vəziyyəti daha yaxşı başa düşürsünüz. Yəni, yanaşma ondan ibarət idi ki, miqyası Azərbaycanda olan qaçqınların və məcburi köçkünlərin Ermənistan ərazisində olan miqrasiya etmiş şəxslərlə müqayisədə miqyası ən azı 10 dəfə daha artıqdır və sual ondan ibarətdir ki, xanım nazir vaxt tapıb həmin tamamilə fərqli, daha ağır vəziyyətdə öz doğma ata-baba torpaqlarından didərgin düşmüş insanlarla görüş keçirmək imkanı olsaydı, mən əminəm ki, həmin görüşdə də xanım nazir üçün xeyli maraqlı məlumatlar əldə etmək mümkün olardı.